Sağlamlığın qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında efirində tibb xəbərlərini izləyirsiniz. Dövlət işində işləyənlər dincəlir, özəl şirkətlərdə olanlar isə artıq işdədir və biz də onlardan biriyik və bununla fəxr edirik. İndi isə tibb xəbərlərimizi izləyək. Diyabetin müalicəsi üçün nəzərdə tutulmuş dərmanlar mübahisəli arıqlama metodlarından birinə çevrilib. Həmin dərmanlardan istifadəni dayandırdıqda 2 qat çəki artımı müşahidə olunur. Həkimlər diyabet dərmanlarından arıqlamaq üçün istifadənin məsləhət görmürlər. Hətta bunun orqanizm üçün zərərli olduğunu da bildirirlər. Bu dərmanların qurbanı olan xanımların sosial şəbəkələrdə paylaşımı media gündəmini zəbt edib. 6 ayda 10 kq-dan artıq arıqlayan Artemis Bayandır da onlardan biridir. Bu preparatların qəbulunu dayandıran kimi 2 qat çəki artımı ilə üzləşib. Bu dərmanları qəbul etmək başladığınız və dayandırdığınız pəhrizlər kimi deyil. Bu preparat uzun müddət, hətta ömür boyu qəbul edilməlidir. Onlar isə kifayət qədər bahalıdır, deyə həkimlər xəbərdarlıq edir. Bahalı xərclərə əlavə olaraq, bəzi insanlar ciddi yan təsirlərlə də üzləşib. Bədənlərində deformasiya, alınan kilonun 2 qat qaytması bu yan təsirlərə aiddir. Yediğiniz bütün dərmanların tərkibində tarakan tozu var. Xeyr, ağlımı itirməmişəm. Bu xəbəri eşidəndə sözün düzü mən də çox təəccübləndim. Birlikdə izləyib baxaq görək bu iddialar hardandır. Əlbəttə ki, səhiyyə televiziyasından, yenə səhiyyə televiziyasında, yenə yerli həkimlər şok iddialardan çıxış edib. İzləyək kakao tozunun tərkibində həşəratlar var. Bu iddianı səhiyyət videoyı yayımlanan Sağlam Səhhət verlişində Bioloji Təbabət Klinikasının həkimi fitoterapevt Əli Zərbaliyev bildirib. Bizə gələn şokoladlar əvvəlcə kakao tozu olur əlbəttə ki. Kakao tozunu Afrikada, Amerikada və digər ölkələrdə yetişdirirlər. E, Orda belə bir şeylər baş verir ki, o e, kakao beləlikdənələrin toxumlarını bir yerə yığdıqları zaman aralarında fərqli həşəratlar olur. Və hətta gost dediyimiz, yəni icazə belə deyək də normativ dokumentasiyada bu Rusiyada belədir. Kakao tozunu 8%-ə qədər tarakan içərmə icazəsi var. Yəni bu nə deməkdir? Bu deməkdir ki, hər 100 qram kakao tozunun 8 içində 8 qrama qədər tarakan ola bilər. Yəni uyudulmuş tarakan. Yəni bu nə deməkdir? bütün toxumlar yığıldılar bir yerə, aralarında həşəratlar. Tropik ölkələrdə olur əlbəttə ki, orada da həşərat çoxdur. Bunların arasında tarakan girir və digər gurduquş və digər məxluqlar girir. Onlar ilə onlarla bir yerdə öyüdüllər. Bəs bunu bütün şokolad istehsal edən şirkətlərə aid etmək olar mı? Doktor bu sualı da cavablandırır. Bir ıı, şirkət, bir fabrika şokolad düzəldirsə, ən bahalı marka şokolad olsa belə, əlbəttə ki, keyfiyyətinə nəzarət etməyə çalışacaq. Hə. Amma yenə də bu fabrika sadəcə olaraq şokolad düzəldir. O kakaonu özü yetişdirib özü üytmür. Yəni o xammal kimi kakao eyni alınır, belə deyək. Amma hazırlama üsulu, şokoladın tərkibi, bunun kakaoyağı var, bunun südü var və digər maddələr var. Onlar tam fərqli olduğuna görə biz ümummən belə deyə bilərik. Kakao nun tərkibində olan kadmiyum hazırlama metodları ilə bağlıdır. Həmçinin bu kadmiyum duzları siqaretlərə də qatılır deyə fitoterapevt bildirib. adı artrozdu, el arasında duzlaşma da deyirlər. Görəsən onun yaranma səbəbi çox duz yeməyimizdir? Heç də elə deyil. Hər axşam səhiyyə televiziyasında canlı yayımlanan canlı həkim qəbulu verilişində bu barədə professor Bayram Qorşev danışıb. Baxaq görək doktor bizə nələri məsləhət görür və hamımızın, demək olar ki, hamımızın əzab çəkdik bu xəstəlikdən necə qurtula bilərik? Günümüzdə yayılan xəstəliklərdən biri də artrozdur. Travmalar və ortopedik problemlər mövzusu ilə bağlı Səhiyyə televiziyasında yayımlanan canlı həkim qəbulu proqramının qonağı professor travmatoloq ortoped Bayram Qorchev danışıb. Ortopediya travmatologiya sahəsində yayılmış ən geniş xəstəliklərdən biridir. Bunun yəlməsinin belə də çoxalmasında da bir çox səbəblər var. Birincisi insanlar daha uzun ömürlüdür, daha çox yaşayırlar kinçisi qidalarımızın tərkibində biz hiss etmədən də yavaş-yavaş çox böyük dəyişikliklər gedir. E, Toyuq ətində, lapela artıq son zamanlar, e, malqarın ətində də, xırda buynuzlu heyvanların ətində də hormon dəyişiklikləri var. E, onların geniş e, dəyişdirilmiş meyən qida məhsullarından da bu malqara və xırda e, buynuzlu e, Heyvanlarda istifadə olunur. Ətraf müxtəradiyasi çoxdur, bunlarla bağlıdır. Hipodinamiyadır. Və sərhə sərhə bunlar müəyyən müddətdən sonra oynaqların qocalmasına gətirib çıxardır. Yəni üzvi maddələr sümüyə elastiklik verən, yumşaqlıq verən, amortizasiya verən üzvi maddələr azalır. Əksinə sümüyə sərtlik verən müəyyən dərəcədə belə də hə kütləsini osteoporoza gətirən qeyri-üzumaddılar, duzlar çox alır. Artroz sümükdə baş verən düzləşmədən yaranan xəstəlikdir. Bəs düzləşmə bizim qidalarımızdan yaranır? Bu sualın cavabını da professor verib. Çox təəssüf olsun ki, insanlar bunu sırf xörək duzu ilə bağlıdır. Bəz də deyirəm, mən heç duz yemirəm və ya mən çox duz yeyirəm. Buna heç bir adəti yoxdur. Yə, Sadəcə nədir? Kirəcləşmədir o. Bəli, kirəcləşmə. Daha doğrusu bu artıq insanda Üzü maddələrin sümüklərdə azalması, qeyri üzü maddələrin tozların çox olması ilə bağlıdır və təbii ki, müasir həyatda insanlar artıq imkanlar artdıqca, təbabətin imkanları, narkoz imkanları, ə dərman preparatlarının sayı, çeşidi, yeni növləri meydana çıxdıqca hamı artrozdan ixtilas olmağa, yüngülləşməyə çalışır. Düzgün həyat tərzi insanların artrozdan xilas olmasının ən əsas çıxış yoludur. Bunu professor Bayram Gorchev deyib. JN.1 bunu yadınızda saxlayın. Adı yəqin ki, tez-tez eşitməyə başlayacaqsınız. Koronavirusun yeni adıdır. Atsız qalsın. Nə deyim? Koronavirusun JN.1 e. e. adlı yeni variantına yolxanların sayı artıb. Sentyabr ayında aşkar edilmiş bu virus ay yolxanların son 2 həftə ərzində kəskin şəkildə sayı çoxalıb. Mütəxəssislər havaların soyuması ilə virusun bu sıçrayışının gözlənən olduğunu bildirib. Yerli ekspertlərin fikrincə virusun sürətlə yayılması onun immun sistemlərində koronavirusun digər variantlarından daha yaxşı ötürülə biləcəyini göstərir. JN.1 e. infeksiyasının simptomları öskürək, qızdırma, bədən ağrıları və yorğunluqdur. Da olmaqla əvvəlki koronavirus variantlarının yaratdığı simptomlara bənzəyir. Xüsusən də yaşlılar, körpələr, immun sistemi zəifləmiş və xroniki vəziyyətdə olan insanlar üçün virusa yoluxma riski yüksəkdir. Amerika Birləşmiş Ştatlarının Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzinin yaydığı məlumatda sanitariya gigiyena qaydalarına riayət etməklə yanaşı, maskalardan istifadə, mümkün olduqca qapalı yerlərdə havalandırmanın yaxşılaşdırılması, xəstələrə evdə qalmaq və ən son koronavirus peyvəndinin alınmasını vacibliyi qeyd olunub. Aptek müdirləri, həkimlər, resept yazacaq və reseptlə işləyə biləcək hər kəs. Bu xəbər sizin üçündür. Ölkədə yeni qanun qəbul olunub və bu dərmanların reseptlərə yazılma forması və üsullarından ibarətdir. Gəlin birlikdə izləyək. Bugündən dərman vasitələrinə reseptlərin yazılması üçün tələblər qüvvəyə minib. Bu dərman vasitələri haqqında qanuna edilən dəyişikliklər də öz əksini tapıb. Qanuna görə klinik protokollara əsasən xəstələrin müalicəsi üçün zəruri hesab olunan, lakin beynəhaq patentləşdirilmiş adı ilə dövlət qeydiyyatında alınmayan dərman vasitələri istisna olmaqla Reseptdə dövlət reseptinə daxil edilməyən dərman vasitələrinin yazılması qadağandır. Reseptin forması müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi, qurum tərəfindən müəyyən edilib təyin edilmiş dərman vasitələrinin beynaxaq patentləşdirilməmiş adının olmadığı hallarda reseptdə latın əlifbasında əmtəə nişanı adı yazılacaq. Reseptdə dərman vasitələrinin beynaxaq patentləşdirilməmiş adı, ingilis dilində təsir edici maddənin dozası, dərman vasitəsinin farmasevtik forması və dərman vasitəsinin istifadə qaydaları ilə Azərbaycan dilində yazılacaq. Recept Xəstənin elektron sağlamlıq kartına onun FİN-i vasitəsilə inteqrasiya olunur. Bu qanun 2024-cü il yanvarın 1-dən qüvvəyəminib. Bu planetə onlarla birlikdə bölürük. Onlardan bizə sevinç də gəlir, təəssüflər olsun ki, xəstəlik də uzun illərdir unudulmuş heyvanlardan insanlara keçən ağır bir xəstəlik yayılmağa başlayıb. Detalları isə sujetimizdə biləcəksiniz. Argentina'da atlar və insanlara təsir edən ağcaqanatlar tərəfindən ötürülən nadir xəstəlik olan qərb atı ensefaliti ilə insan yoluxma halı qeydə alınıb. Santa Fe əyalətindən xəstəxanaya baş ağrısı, əzələ ağrısı, başgicəllənmə və orientasiyanın pozulması şikayəti ilə müraciət edilib. Xəstələr şiddətli qızdırmadan əziyyət çəkib. Argentina'da at ensefaliti ilə bağlı sonuncu hadisə 1996-cı ildə qeydə alınıb və ondan əvvəl isə 1982 və 83-cü illərdə infeksiya ocaqları müşahidə olunub. Hazırda ölkədə 12 ailədə atlarda 1182 xəstəliyə yoluxma halı qeydə alınıb. Virus insanlar üçün təhlükəlidir və quşlar, həşəratlar vasitəsilə ötürülür. Kənd yerlərində yaşayan və açıq havada heyvanların yanında işləyən insanlar xüsusilə həssasdır. Günə olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibbi yeniliklərini səhiyyə televiziyasında izləyin. Tibbə aid nə varsa bizim kanaldadır. Həm də bilmək bir addım öndə olmaqdır. Siz də bizi izləyin ki, hər zaman canınız sağlam olsun. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.